Salam, hər vaxtınız xeyir. Gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, həmişəkimizin qarşınızdayam. Deməli, mən ayın 31-i, 1-i, 30-u, 31-i, 1-i bizim bu show biznes fahişələrinin haqqında yeni ili necə Şəbnəm Xoruzlar, fahişə, xalq, yox, fahişə, röyalar, bir çoxları necə bu show biznesinin müəllimləri, paşlı hamısı bir ikisindən uzaq, evində yolkalar çəkib, bayramlar eləmişdi, onların haqqında danışmışdım. Mənə bir balaca 4 yaşında, 5 yaşında uşaq bir dənə video göndərib bunları. Vallahi tanımıram. Tövbə estağfurullah tanımıram. Mən bunu qoyacağım ki, həmin o Şəbnəm Xoruzdular, həmin o fahişə röyalar, atası xoş qeyrət, evində yolkan yanında belə oturan. Qoy onun atası fahişə, qoy buna baxsın. Necə ki, bu günləri mənə səs göndəriblər ki, həmin o fahişə Ayxan gedib bir böyük-böyük nazirin yanına 100 min verirəm, Maksudu gətirin. Ah, cırıq, üz istəyirəm sizdən izləyicilər. 100 mini mənə ver, mənə ver. Mən onun hərəsi 5000 şəhid ailələrinə paylayayım. Bax, burada deyirəm, göndər eləməsəm, mən səndən betər fahişəyəm, cırıqam bilin. 100 mini göndər dolları. Mən bir-bir 100 mini 20 ailəyə, 5000 paylayayım. Mən gəlib təslim olmasam, mən Maksud döyüləm. İndi əzləyəcələr, çox xahiş edirəm. Bir dənə bu balamızın çıxışına qulasın. Üzr istəyirəm, səsi bir saniyə, bir saniyə əzləyəcələr. Biz üzr istəyirəm, üzr istəyirəm, bir üzr istəyirəm. Buyurun əzləyəcələr. Röya Ayxan, bu uşağın, bəli, sənin oğlun var, bu yaşında olar, Allah onu saxlasın, mənim uşaqla işim yoxdur. Atan gözü ilə görəndən ki, bu uşaqda olan qeyrət, namus atonda yoxdur. Bu uşaqda olan qeyrət, o Şəbnəm Xoruzlu, hacın var, qucağından düşüb başqa hacların qucağına oturur sana. Bunda olan qeyrət, bu yeni ildə bayram eləyənlərin heç birinin evindəki İstəyir kişilərində, istəyir qadınlarda yoxdur. Və mən sizə indi bir dənə video qoyacam. Mənə o videoda ancaq bir şey məni təsir edir. Orada bir hamısı yolkaların blokunda şampan partladan, biri mən nə bilim, evində balet oynayan, tans oynayan, striptiz göstərən. Əsas orada bir oğlan var, cavan müğənnim. Betux. Orada adı da bilmirəm, mənə maraqlı deyilsin, orada bir söz işlətmirsən. Şəhidimiz var, gedin şəhidlərimizlə məşğul olunur, biz özümüz üçün kef edirik. Mən sənə söz verirəm, mən Maksud Mahmudov. Bax bu canlı efirdən, səni nəyin bahasına olursa olsun səni tapdıracam. Və tapdırıb bir şəhid balası tapacam, 5-6 yaşında. Sənin başına işətdirib, mən bu YouTube-da onu eləməsən, mən Maksud deyiləm. Sən ol, sən məndə olun mən, gedin deyil. Papavuz, vilayət eyvaza yazın ki, Maksud Mahmudov bizi hədələdi. Bunu mən sənə söz verirəm. Buyurun, əzləyicilər. Mən də o videonu qoyasam, necə balkonda şampan partladıb ili qarşılayırlar. Buyurun, əzləyicilər. Baxın. Çox sığadır izin zaman. Yeni ili balkonda qarşılırlar. Röya evində banket verir. Röya Ayxan, o uşaq da bu uşaq da, ikisini də Allah canını sağ eləsin. Amma sən şərəfsiz, sən lotu gərək eləməyəydin. Bütün artistlərin evlərindən çəkilən görüntülərdir mənə atıblar, hiss etsəm. Bu iki dənə artist, bu Röyanın evi deyil, bu iki dənə artistlər də oxu cavanlar, soskalar. Ay bunların valideynləri. Eləmisən, eləmisən. Mən bu ikisə balaca da heç dənimirəm. Buna qulasın. Petux, sənin. Eybi yox, qoy qutarsın. Hamısı bizim müğənnilərdir. Hamısı 2021-də evlərində yolka bəzi eləyiblər. Amma bu günləri bizim Minada yenə şəhidimiz gəldi. Səhv eləmirəm də Füzulidə. Bu gün ayın ikisi ayağa mina düşüb şəhidimiz gəldi. Siz yolka bəzirsiniz, fahişələr, soskalar, cırıqlar. Bu sözlər sizə layiqdir, layiqdir. Videonun axırındakı o qızın bir dənə balaca körpə qız çıxacaq, şəhid qızı.
Onun ahı siz bu verişdə, baba, bunlar var ha, soskalar sizi tutacaq. Buyurun əzizlər, nə gözləyirsiniz? Bunlarda nə gözləyirsiniz? Bunlar mən deyən sözlərə layiq deyil. Səhv danışır Maksud Mahmudov. Səhv danışıram. Show business fahişələri, soskalar, geylər. Sizə bu sözlər azdır, az. Videonun axırındakı bir dənə körpənin, qız uşağının, atasının qəbrindəki bir dənə xahiş edilən baxın. Məqə izləyirsən. Qırağda fişən yatırlar. Baxın indi. Baxın əzləyirsən. Fişən bir yana atılır. Uşağın indi ahına ahına baxın. Röyə bax. Şəbnəm xoruzlu bax. Uşaq nə deyir? Bizi niyə qoyub getdin, ürəyimiz partlayır, ay ata. Röyə yaxan, bayaq dediyim kimi, mənim üstümə 100 min vermək lazım deyil, o pulu göndər, o pulu. Mən sənə söz verirəm ki, mən Maksud Mahmudov. Bir də mən niyə görə indi bura baxıram, əzləyəcək. O, üzdən rağım, mən şəkilini axtarıram ki, o. Necə deyir, ya, şəhidimiz var, var da, bizi narahat eləməyin, qoyun yeni ilimizi keçirək. Həmin müğənni, sənə mən söz verirəm. Mən səni tapacam. Mən sənə söz... Buyurun, əzləyəcək. Qoyuram, baxın bir də. Sənə söz verirəm. Ay, faşənin. Mən heç vaxt faşədən ağır pis söz söyməmişəm. Ay, qəhbəl balası. Mən sənə söz verirəm. Şəhid viz var, davay. Gedin şəhidimizin halına qalın. Əzləcə, bu doğrudan da bu söz bu söz bunu qalsın qulluğunda. Bunu tanıyan kişilər, bunu tanıyan oğlanlar, bunu tanıyan bunun qonşuları qeyrətviz olsun. Nə olar? Tapın bunu, bir dənə şəhid balasını işətdirin də bunun üstünə də oğlan uşağını. Sizdən xahiş edirəm. Qoy və çəkin, qoyun ki, bu gün ayın ikisi minada yenə şəhid vermişik. Füzulidə o qədər minalar, bütün Qarabağ ermənilərin torpağı ayağında olan vaxtikən torpağı, ayaqlar altında olan torpağı, nə qədər minalar var. Bu petuxlar, həmin 31-i günü şənli eləyənlər, fahişələr, petuxlar, hamınıza aiddir, kim eləyib, mənə pretenziya eləyərsiniz, bu söz sizin hamınıza aiddir. Heç olmasa balaca körpə var idi, biz ona görə yol eləmirik ki, şəhidlərimiz var. Bir də balaca bir şəhidin qızı, balaca qız deyir, ayata bizi niyə qoyub getdin? Heç olmasa ona baxanda fikirləşin ki, Maksud Mahmudov düz deyir də. Gecəyiz xeyri qalsın, əzizləyicilər. Sağ olun.